istiyor size bir şeyler demek istiyor Azerbaycanca. Selam, necesiz? Ben Krislim. Yeah, prima. Perfect. Görürsünüz, Niderlandlıya Azerbaycan dilini öğrendim burada. Evet, ikler ya, Azerbaycan. Salam dostlar, bugün benim bu haftanın vlogu böyle başlıyor. Yeni siparişim geldi. Geçen hafta yadınızdasa sapaşkiler sipariş eləmişdim botlar. Onları getdim dəyişdim və bunlara sipariş verdim. Onun əvəzinə başım modelini dəyişdim. Çünki bu məncə burdan zamoku gedir və bu daha sanki daha rahat görsəndilər. İndi bunu giyinib baxacağım görüm necədir. Ayağıma bu 36'dır razmerim. Bugünlərim gəldi. Əynimi giyinib əslində çıxmalıyam, dərsi getməliyim birinci gün. Bunları artıq qaytarmayacağım. Bunlar qaldılar. Giyinəcəm bunları. Bu günün outfiti. T-shirt. Üstündən pencək. Qat-qat slay-slay. Axır vaxtlar daha tez gəlirəm, qatarda otururam, gecikmir. İndi oturmuşam qatarda. 1 saat yol gedəcəm və 1 saat əslində ora tez çatacağam. Ona görə orada bir yerdə gərək oturub vaxtı gözləyim dərsə kimi. Həmən gedib orada gözləmək istəmirəm. Qatar nədənsə bu dəfə hələ də çox dolu deyil. Hələ ki 1 saat vaxtım var. Oturdum Starbucks-da. Ütrüxtəm. Birinci günlər mənim üçün biraz çətin olur, çünki başqa şəhərə gedirəm, dərs üçün falan, amma axşam da evə qayıdıram, yəni hava qaralıbdır, qış vaxtıdır, yorğunum, yemək yemək istəyirəm və evdə oturmaq istəyirəm, axşamlar çöldə gəzmək istəmirəm, nəyəsə yol gedirəm və demək istəyirəm ki, yorğun olsanız da belə sevdiyiniz şeyi hər zaman eləyə bilərsiniz. Özümlə bunu götürmüşəm ki, bunu oxumalıyım. Çünki əslində məqsədim yox, özümə aktivistimiz sözünü məsuliyyətim var ki, sizin qarşınızda, yəni Instagramda tez-tez kitablardan oxuduğum əsərləri paylaşmalıyam. Ona görə yorğun olsam da, yəni vaxt tapdıqca oxuyuram və tez-tez çalışıram ki, tez-tez əslində eləyim, amma tez-tez hər zaman alınmır. Filmlər də həmçinin. Çünki post yazmaq əslində elə də asan bir şey deyil. Araşdırmalısan, baxmalısan, lazım onda oxumalısan, vaxt sərfilib oxumalısan, filmlərə baxmalısan, sonra yazmalısan öz fikirlərini. Bunu demək istəyirəm ki, amma əsləyəndə adam nə olursa da olsun eləyə bilir və əsas olur ki, adamın içində o istək olsun və təbii ki, sizin dəstəyiniz olsun. Çünki sizin dəstəyiniz olmasa, mən fikirləşməm ki, mən oturub bunu oxuyardım ya hansısa nəyəsə baxıb, məlumat yazardım ya araşdırardım falan. Ona görə bunun motivatoru əslində sizsiniz ki, siz mənə yazırsınız, soruşursunuz, mən də davam edirəm araşdırmağa, baxmağa, oxumağa. Nəsə bunu demək istəyirdim, indi evə gedəcəm, yemək eləməyəcəm bugün, çünki günorta yemək yedim və axşama yəqin ki, artıq pizza falan zakaz eləyərik evə yiyək, çünki mən də yorğunam, bugün evdə də işləmişəm, onu çəkmədim artıq. Çünki həftənin birinci günləri əslində evdə işləyirəm kompüter arxasında. Nəsə, iki qat yorğunam, amma davam eləyəcəm, bunu oxuyum, tez qutarım, sizinlə paylaşım. Biri bizə bəst eləyidi, hə? Üç dönəsini. Yaxşı, davay, paylaş. Bir də, çək də, oxart, nəm-nəm eləyək. Yəkəsini mənə ver. Balaca qızlar çox yeməlidir. Bugün səhərə bizdə bilinciklər var, indi başlayacağım onları pişirməyə. Bu siropdur pankek üçün, burada bunu yiyirlər. Bu da mənim pankeklərim. Günlərim ikinci gündür dostlar və mən hal-hazırda gedirəm bir PR menedjerlə görüşməyə. Amma ki, rəxt orasında bütün Azərbaycanlı bizdə və birinci dəfə görüşəcək bugünlərim. İnternetlə bir-birimiz tanış olduq. Gedək görək necə keçəcək görüş.
Aygül'le görüştüm. Azerbaycanlı Pierre Benicir Danski Niderland'da yaşayır. Bu bizim birinci görüşümüzdü. Ama bakın çürsün her şey oldu biraz. Bir damcı bir şey oldu Ama biz Niderlandçı danışırız çünkü ben Niderland dilimi biraz praktik eləməliyik ki, ben yaxşı danışım ona görə. Birlikte belki bir video da çeke bilərik Aygül'le sonra və sizə daha hətta Aygül mənə bir dənə ideya verdi ki biz bir dənə yəni ki əslində playlist yarada bilərəm Azərbaycanlılar Niderlandda hansılar ki burada yaşayırlar, oxuyurlar, işləyirlər onların həyatları haqqında sizin üçün videolar çəkə bilərəm. Əgər bu ideya sizin üçün maraqlıdırsa onda belki mənə kommentlərdə yaza bilərsiniz və bu ideya hoşunuza gəlsə mütləq bunu bildirin. Ay. Ay. Kanka yerde hemen. Geldik buraya. Hey girl. Hi. Hey. Come Hi. Ik ben Aygün. Hello. Hi. Okay, bra. PR agentlikti. Hashtag mod. O şimdi sizden eğer ideya bu maraqlıdırsa Aygül'le birlikte biz video çekebilirik Azerbaycanlılar hakkında Niderland'la. Ama bilmirik ne dilde çekecek Azerbaycan Niderland. Azerbaycan dilde çekecek. Yaxşı daşı bilmirəm. Eybi yok. Əla olacak bence her şey. Bence bu size de maraqlıdır. Eğer maraqlıdırsa yazın. Gece saat 9'u biz geldik kinoya. Dönərin baxdıq köhnə bir kinoya robotlar haqqında. İndi onun təzə versiyası çıxıbdı. İkinci hissəsi gedirik ona baxmağa. Bu mənim üçün sürpriz idi. Kinonun adı nədir? Amma sonunu deyirəm. Blade Runner. Blade Runner 2-yə gedirik. Harrison Ford. Harrison Ford da ha aktyorun adı. Qocalmış variantını görəcək indi. Çıxdılar. Blade Runner 2. Geldik kinoya. Bunlara baxın. Əlaydı. Kinodan çıxdıq dostlar. Gedirik indi evə. Sizə tövsiyəm budur ki, baxasınız bu filmə, amma ilk öncə təbii ki, birinci hissəsinə baxın ki, başa düşəsiniz nədən gedir film. Canan yoldaşın dediyi kimi də burada daha çox filosofik, yəni ki, mənası daşıyır, daha çox elmi, fantastika o qədər də baxmasaz, yəni əsl mənasına baxsaz, insanlıq nədir, onun mənasıdır. Nə bilim, kinonu sizə danışmayacağım, amma ki, çox maraqlı kinodur. Son zamanlar baxdığımız ən yaxşı kinolardan biri deyə bilərik. Saat gecə 1-ə işləyib. Biz gözləyirik tramvayı. Və heç kim yoxdur bizdən başqa. Amsterdamın gecələri belədir. Star Trek. Star Wars və Star Trek-i keçdi bizim reytinglərimizə baxanda bu kino. Və şimdi biz artıq evə gedirik. Saat gecə saat 12-dir. Və bugünkü vlogu burada bitirirəm. Sabah görüşərik. Duy! Kuşların səsini eşidirsən. Salam dostlar. Bugün hem üçüncü gündür. Oturmuşam hal-hazırda. Nömrələr verməklə məşğulam komentlərdə ki giveaway-də iştirak edənlər üçün və bir şey demək istəyirəm ki başa düşməm nədən insanlar, bəzi insanlar 2-3 dəfə komentlər yazırlar ki qatılmışam ki ümid edirlər 3 dəfə nömrə verəcəm amma belə hallar gördükdə dördən xoşuma gəlmir. Nəysə, hələ komentləri siləcəm ki belə bir qarışıqlıq olmasın. Bir də informasiya axtarıram ki, post paylaşmaq üçün və tez post paylaşmalıyam bu günlərim. Biraz da xəstələnirəm, ona görə balla, südlə bal içməliyəm.
Yok, çok çekmeyeceğim de yoksa YouTube tutacağım. Biz gelirik gezmeye. Ama bulutlu da gün yoktu bugün arım. Karına buydu da çok büyüktü. Müşüş. Adıyla Royal Caribbean'dı da, International yazı arkasında. Ha, uy da bu en büyüklerinden, en büyük cruise'lerden de Independence of the Seas. Cruise'a bir. Oo, hemen o klasstandı Royal Caribbean en büyük cruise gemileri bunlara aitti. Görüşün ne boydadı? Binanın yok. Bina boydadı. Bu da ne boydadı? Ya, bu görüşün nereden gelipti? Bayrak yoktu ama üstünde. Gidiyorum. Bunun götürəsi olduq. Çünkü bunun kapağı daha yaxşı kalır. Ve rengi de bununki daha geçenkdir. Orada daha çok var. Balqabaq. Baxın, balqabaqların yaşılı falan. Ve ben bu arada post yazmıştım ki başka renkte balqabaqlar da var. O balqabaqdan reseptler görürsünüz var burada. Hamısını götüreceğim biraz. Axşamınız xeyir dostlar. İndi gəldik evə artıq gəzməkdən və mən balqabaq aldıq. Bu günlərimdə kafras post eləmişdim Instagramda balqabaq haqqında. Ona görə indi onu bişirəcəm sizinlə birlikdə. İstəyirəm resepti də sizinlə paylaşım ki, əgər payızda balqabaq yemək istəsəniz, bu reseptdən istifadə edə bilərsiniz. Biz çox sevirik bu resepti. Demək, burada bir dənə balqabaqdır. Düzdür, mən bunun yarısını eləyəcəm. Yarı böldüm. Bunun yarısını eləyəcəm. Bunu biraz səsləndirim musiqini. Bunun ortasını təmizləyəcəm, sonra belə kəsiklər eləyəcəm bunun arasında. Eyni zamanda qıraqda bir soğanı qovuracam, xırda nazik kəsib qovurmalısı soğanı. Və bizə lazımdır başqa, bu bizim tarlanın pankazıdır, amma içində vişne mürəbbəsi var. Vişne mürəbbəsinin soku lazımdır, bizə şirəsi lazımdır və biraz da üyüdülmüş darçın lazımdır ki, o da biraz daha dadı qatır və bunun hamısını sobada eləyəcəm və sizə də indi çəkəcəm hamısını. Baxın dostlar, bunu yarısını kəsilmiş indi qoyacağım xalidinlikə. Bunu haradasa bir ay ərzində saxlamaq olar soyuducuda. Bunu isə kəstim, belə görürsünüz, kristik falan kəstim. Dibinə kimi getməlidir ki, çünki şirə, bu vişnənin şirəsi getsin bunun dibinə kimi çatsın və hər yerinə gəlin, yəni olsun. Ortasında təmizlədim, çıxartdım. Siz simiçqalarını qurudub yiyə də bilərsiniz, çox faydalıdır. Okey dostlar, mən görürsünüz qovurdum soğanı, indi soğanı əlavə edəcəm balqabağın bu hissəsinə. Okey dostlar, soğanı əlavə elədim, indi darçını bura səpəcəm. Rahat səpmək üçün əslində gərək keçirdim kameranı və darçını əlavə etdikdən sonra mürəbbənin şirəsini əlavə edəcəm, indi qarışdıracam bunu yaxşıca. Onu qarışdırırıq. Belə. Bolca tökəcəm indi bura şirədən. Bu üstə çıxana kimi. Və buralara da sürtəcəm o şirədən bolca. Sonra bunu qoyuram belə bir qabın içinə. Və bu qabın içinə azca ora su əlavə eləmişəm. Qaynamış su ki, parda elə bir ki, su buxarında pişəcəkdir balqabaq. Haradasa 1 saat ərzində 180 dərəcədə. Okey, baxın, bunu doldurdum. Görürsünüz, buranı da yaxşı şirə tökdüm. Və altına biraz belə kağız qoydum. İndi su əlavə eləyəcəm ki, bu düz qalsın, yəni şirəsi axmasın bu qabın içinə. Və bunu yaxşı qarışdırırıq. Bura biraz hələ gilas da əlavə elədim mürəbbənin içinə. Və darçından da biraz sünəni səpəcəm və bunu qoyacağım 1 saat. Yes, yes, yes. Bu hazırdır.
İndi bunu kəsib yeyəcək. Qəşəng şirinlik əvəzinə, yəni axşam şirinliyi əvəzinə desertimiz budur. Sabahınız xeyir dostlar. Bugünlərim 4-cü gündür və mən yenə qatar stansiyasındayam. Gedirəm yeni bir görüşə. Və bugünlərim bütün günü yəqin ki, Utrecht olacağam. Çünki 2 dənə görüşüm var aslında bugün orada. Birincisi bir həkimli görüşəcəm. İkinci görüşüm isə bir dənə məktəblədir. Və məktəb deyəndə yəni ki, kurslardır. Həkimlər üçün indirilat dili kursları. Amma onlarla bilmirəm, gedəcəm yoxsa yox. Yəni bugünlərim birinci görüşdür sadəcə. Ki, baxaq ki, mən istəyirəm onu yoxsa yox. Daha ətraflı danışacaqlar kurs haqqında orada. Kameramın altının bateriyə yeri açıq idi və mən də belə danışıram. Nəysə, gedirəm indi qatara minim və yola düşəcəm. Bu Kristaldır, mənim həkim dostumdur. It's breaking Azərbaycan. Yeah. It's like that it's Crystal and they might win art. Yeah, yeah. Və biz gəlmişik, indi biraz görüşəcək, çay içirik, yemək yiyəcək və bəzi işlərimizi görəcək. Birlikdə Utrechtdə vaxt keçirəcək. Hi, allemaal. Nəsil payız? Sakit hava, güneşli, külək yox, yağış yox. Mən hələ getməliyəm qabağa. Kursum vəbşin bu binada olmalıydı. Və artıq görüş bitdi və mənə məsləhət verdilər ki, mən bu kursu heç eləməyim. Çünki onsuz da əgər planım başqadırsa, oxumaq trayektim başqadırsa, lazım deyil ki, bu kursları eləyim mənə. Yəni, onsuz da hər şeyi yenidən öyrənəcəm. Ona görə indi buradan çıxdım. Gedirəm evə. Başım biraz ağrıyır. Amma gedib yoxsa artıq evdə oturmaq istəyirəm və video falan eləyəcəm, düzəldəcəm, yəni editləyəcəm sizin üçün. Gəldim evə, amma ki, yadıma düşdü ki, mən sizə döyənlərim Primarkda nələr aldığımı göstərməmişdim. Alışveriş videoları çəkmədiyimə görə bunları elə aldıqlarım hamısını vloglarda göstərə bilərəm deyə fikirləşirəm. Üzərimdəki bu tişörtü aldım. Görsünüz, üstündə canavar var və özümə dedim ki, mən Starklardanam. Game of Thrones-a kim baxırsa. Və burada gələnsə başqa nələr almışam onları göstərim. Belə bir rezinkalar aldım. Burada 60 dənə rezinka var. 1 avro yarımadır. Sonra belə bir fırça aldım. Bu fırçanı aldım nə üçün? Konsileri sürtmək üçün aldım. 2 avrodur. Bunlar hamısı Primarkdandır. Keyfiyyəti bilməm necədir. Yoxlayacağım olacağım. Belə bir parfüm aldım. Parfümün adı Instagold. like that yazılıbdır. Parfüm şirin ətri gəlir. Bunun qiyməti 5 avrodur. Balacadır. Mililitri nə qədər mililitr? Üstündə yazılmışdı. Mən kağızını burada olanı qopardım. Ona görə şirin ətri var. Orada bir neçəsi var idi. Mənim bu xoşuma gəldi. Hamısı Instagirl deyə başlanır. O üçün bunu aldım. Sonra bir dənə belə sadə leggings aldım uzun. Bunun qiyməti 8 avrodur. Məndə 34 razmerindədir. Bunu sadəcə aldım qışda geyməyə. Və belə bir şalvarı göstərdim mağazində sizə əslində. Belə pijama aldım. Pijama dəstik. Şalvarı bu rəngdə yaşıl. Üstündə güllər və yarpaqlar falan və T-shirt-ü də sadə, heç nəsiz qolu gödək belə bir t-shirt-dür. Bu qədər alışverişlərim Primarkdan bunlar idi. Çəkdi orada. Başım bunları aldım. Kiçik alışveriş olsun sizə videosu. Okey dostlar, gəlin sizə bunun resipini göstərim. Çox simple-dir, yəni çox asandır. Mənə lazımdır, harada ki, çayı dəmləyəcəm. Əsas qara çay heç əlavə eləməyəcəm. Elə sadəcə limon və zəncəfil əlavə eləyəcəm. Öncə suyu təbii ki, bura təkəcəm. Çaynikimin içində qaynadılmış su. 2 kuruşkamda içəcəm. Və siz əgər istəyəcəksinizsə, bal əlavə eləyə bilərsiniz. Bunu qoyuram bir qırağa. Bunu
kəsəcəm, nazik-nazik doğrayacağım. Birinci bunları yuyum biraz. Çünki bu bəlkə məncə bu mənə bəsdir ki, bu boydası və limonun yarısını bura istifadə edəcəm. Bunu yuyum. Bu günlərim kafedə belə bir çay içdim və fikirləşdim ki, nədən bunu özüm elə evdə eləmirəm. Nazik-nazik belə kəsirəm və əlavə edirəm bura. Çünki zəncəfil yaxşıdır bədən üçün, orqanizmimiz üçün. Əlavə edim bura. Mən də özümü biraz nəsə yaxşı hiss eləmirəm. Ona görə fikirləşdim. Bu mənə əsl lazım olan bir şeydir hazırda. Limonu da kəsək. Limon dilimlərini də necə istəyirsiniz kəsə bilərsiniz. Və əlavə edirik bura. Görürsünüz, keçin görsənir. Nanə yoxdur. Nanə olsaydı nanə də əlavə edərdim. Okey. Bu qədər də limon. Və çay əlavə etməyəcəm bura. Sadəcə zəncəfil və limon. Bir də indi kuruşkaya tökəndə istəyirəm bu biraz qalsın. Qaynar donsda və sonra bu kuruşkamı tökəndə artıq bal da əlavə edərəm özüm üçün. Bu qədər. Çox asan əslində bunun resepti. Yəni ki, hamma eləyə bilər evdə. Özümə burada sakit çay havası qoydum. Çayımı içəcəm. Filmlərə baxıb və yaxud kitab oxuyub editləməklə məşğul olacağım. Sabahınız xeyir. Gedirəm bu bankaları. Bankalar deyəndə su butulkalarını qaytarım. Çünki bunları qaytarmaq olur mağazına. Və əvəzinə 20 qəpik, 25 qəpik əsənt qaytarılarsa geri. Və yenisini ala bilərsiniz. Həm də gedim çörək falan da alım. Və 5-ci günüm belə başlayır. Təzə yuxudan durmuş. Baxın, o butulkaları verdim. Və indi mənə çək verəcək ki, hansı ilə mən bu 75 senti produktlarımı indi alanda buradan bunu çıxa bilərlər 75 sentim. Sürücülük dərsimdən çıxdım. Gedirəm evə. Gəlmişəm media markta. Ərim üçün oyun alıram. Görsün necə yaxşı arvadım. İmkan verirəm ki, PlayStation falan oynasın. Qızlar, siz məndən sizə məsləhət. Əgər istəyirsiniz ki, əriniz, yoldaşınız istədiyiniz şey eləsin, ona görə ona imkan verməlisiniz ki, o biraz özünü evdə uşaq kimi hiss eləyə bilsin, oyun oynaya bilsin. Gedirəm PlayStation oyun axtarmaq soşumuna. Təzə oyun budur. Gedirəm, bu pişim, insaflı qız olum. Aparam bu postkartları. Belə baxım da, baxam. Bu postkartları göndərim. Artıq məncə ayıbdır ki, mən bunları bu qədər cibimdə, sunkamda ora gedirəm. Özümdən aparam, bura gedirəm, özümdən gətirəm. Gedirəm poçtaya, bu pişim. Bir aralar velosiped sürdüm, yadınızdadır. Minci burada, məncə məni unudub artıq. Gəldim, gözəlim. Bir zamanlar var idi ki, tez-tez daha çox sürürdüm velosiped. İndi bu daha azalıbdır. Amma indi poçtaya getmək üçün fikirləşdim üçün hava yaxşıdır, velosipedlə gedim. Adı Minci-dir. Kim hələ tanımırsa velosipedimin adı var. Minci. Okay, gəldim, bunları göndərəcəm indi və sizə bunu demək istəyirəm ki, bəziləriniz mənə yazırsınız ki, post-crossing vasitəsi ilə mən necə getmişəm postda və postkart istəmişəm, yəni postkart yox, post-ştamp.
poştamp elə budur. Bunu yapışdırırsınız və bunu baxırlar ki, neçə qramdır. Qramla, yəni kilo ilə baxırlar ki, nə qədər sizə bu poştamptan lazımdır. Və siz deməlisiniz ki, xaricə göndərirsiniz. Bu misal üçün indi xaric internationaldır. Mən bunu göndərəcəm. Biri gedəcək Amerikaya, biri Polşaya. O üçün bunu burdan yuxarıdan yapışdırırsınız. Ola bilər ki, sizdə bir neçəsini versinlər. Yəni qiymətinə görə fərqlənir. Mən bu ikisinə 2 euro nə qədərsə verdim. Və indi bunları yapışdırıb atacağam post kutuya burada. Əslində velosipedimi özüm çöldə saxlayıram ki, biraz köhnəlsin ki, heç kimin gözü düşüb eləməsin velosipedimə. Ona görə biraz paslandırmışam artıq ki, dəmiri paslı olsun. Sizə bu maskanı göstərmək istəyirəm dostlar. Bu klinikin Pepstart liniyasının Double Bubble Perfume maskasıdır. Köpüklənir. Gəlin sizə göstərim. Belə çəhrəyə rəngdə rəngi var. Birazdan köpüklənəcək. Bu yadımdan çıxmışdı ki, bu maska məndə var. Bunu axşamlar eləyirəm əsas. Və türklərin bloggerlərinə göndəriblər. Mənə də əslində bunu göndərmişlər. Bunu mənə Moy PR göndəribdi. Niderlandın PR agentliyi. Onlar kliniklə çalışırlar deyə. Əslində, maskalar üçün fırçam var. Görürsün, heç köpüklənir. Yəni ki, axşırsın, deyət maraza. Buranın önəsə qızartı var, bilmirəm. Bugün olubdu. Olursan, Santa Claus. Əgər klinik varsa sizdə, onda bu maskanı sizə tövsiyə edirəm. Bu maskanı alın. Düz göstərəm. Okay. Klinikin bu maskası. Bunu alın. Görsəz belə köpüklənir. Amma ki, həm də sakitləşdirir üzü. Sanki iğnələr batırırsan belə. İğnə deməzdim. Köpüklənəndə necə hiss olur belə partiyər elə bir gözündənsə. Bubble. Köpüklər və belə bir şey göstərir. Görsənir. Xoşuma gəldi bu maska, bunu istifadə edirəm. Və fikirləşirəm bu vlogu da, həftəlik vlogu da artıq burada bu üzlə bitirim sizinlə. Sağollaşım, ümid edirəm ki, bu həftədə sizin xoşunuza gəldi. Maraqlı məqamları, həyatımdan məqamları, dəqiqələri sizinlə paylaşdım. Fikirləriniz varsa, kommentlərdə aşağıda yaza bilərsiniz mənim üçün. Mənə xoş olacaq onları oxumaq və bəyəndinizsə bu vlogu da, bu həftəlik vlogu da o zaman like düyməsinə basın, bəyənin bu videonu ya da ki, dostlarınızla paylaşa bilərsiniz ki, başqa dostlarınız da Just Aygün adlı bir bloggeri, youtuberi tanısınlar, kanalıma daha çox izlənsin, yəni videolarım, çünki bu da mənə motivasiya olunur. Nə qədər çox izləndikcə, mən o qədər çox video çəkmək istəyirəm. Hələlik. Bunu yiyeceğim. Bye. Bu oğlan bilir mənə necə sevindirmək lazımdır. Çayları mən gətirdim. Ondan da şokolad. Axşam kalori. Çox sağ olun canım.